Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Orxan Lökbatanlı illər öncə məclislərdən birində başına gələn hadisəni Günaydın Azərbaycanın efirində danışıb. Referans az, titul aza istinadan xəbər verir ki, meyxanaçı restoranın foyesində ona yaxınlaşan ziyalı görkəmində bir aqsaqqal kişinin təkidlə ard-arda bir neçə dəfə Acünlə Namik niyə ayrılıblar sualına verdiği cevabı efirdə etiraf edib. Orxan kişinin ondan əl çəkməyəcəyini görüb, uşaqları olmurdu, yola getmədilər, ayrıldılar, deyə cevab verdiyini bildirib. Meyxanaçının bu etirafı efirdə hər kəsi gülüşə qərq edib.